Salam əziz izləyicilərimiz, hamınızı salamlayıram və xoş gördük. Deməli, bu az təminatlı ailələrə 70 manat dəyərində ərzaq məhsullarının ünvanlara çatdırılması saytı açılmışdı. Ondan əvvəl biz birlikdə güclük olan saytı hələ də bərpa olunmayıb. Yeni deməli səhifə və saytı açılıb. Deməli, burada Nur Foundation-dır. Bu videonun, deməli bu saytın linkini videonun aşağısında yerləşdirəcəm və hamı qeydiyyatdan keçə bilər. Kanala abunə olmağı unutmayın. Digər yeni səhifə də ola bilsin ki, açılsın yardım üçün. Deməli, biz burada nəyə girirük? Deməli, bugünə qədər sizlərin iyanələrinizin etdiyimiz yardımlar. Deməli, müraciətlərin sayı 32.392 olub. Kömək edilən ailə 86. Nəyə görə belə azdır? Çünki bu 2 gün bundan qabaq açılıb. Deməli, fondların da sayı 360-dir. Yəni, yetərincə ərzaq məhsulları çatdırılma imkanı olacaqdır. 27 dənə də iyanə edilib. Deməli, biz burada hara daxil oluruq? Deməli, biz burada 3 nöqtəyə daxil oluruq. Deməli, belə bir şey səhifə açılır. Deməli, burada nə yazılıb? Onlayn müraciət. Biz burada onlayn müraciətə daxil oluruq. Bu tətbiqi həm kompüter vasitəsilə, həm də telefon tətbiqi vasitəsilə də etmək mümkündür. Ərzaq yardımı almaq üçün onlayn müraciət. Deməli, burada biz bu anketi doldurmalıyıq. Yəni, sizə yardım etmək üçün. Bu, 70 manat dəyərində Nur Foundation-ın yardımıdır. Deməli, biz burada şəxsiyyətin fin kodun daxil eləməliyik. Çünki mən özüm buna, özüm üçün yazmayacam, yəni sizə başa salacam. Həqiqətən də mən özümə bu köməklik etdi. Sizlərə bir xahiş edin, bu videonu istənilən qədər, mümkün qədər hamıya paylaşın. Deməli, şəxsiyyətin fin kodu nədir? Şəxsiyyət vəsiqəsində yəqin ki, hamı bilir fin kodu nədir? Şəxsiyyət vəsiqəsinin fin kodu, şəxsiyyət vəsiqəsinin aşağısındakı sağdakı rəqəmi çıxmaq şərti ilə ondan soldakı 7 rəqəmləri ya simvolları daxil edirik. Biz bura fin kodumuzu yazdıq. Sonra bura şəxsiyyətin seriya nömrəsini biz daxil edirik. Sonra ad, soyad, ata adı, yəni dəqiqliklə Azərbaycan əlifbası ilə hamısı yazılmalıdır. Yəni məsələn Əhməd oldusa ə-nə yazılmalıdır, e-nə yazmaq olmaz. Sonra burada rayon və ya şəhəri seçirik. Yəni burada bütün rayonlara çatdırılması vardır. İstədiyiniz hansı rayonda yaşayırsınızsa, o rayonu siz daxil edirsiniz. Faktiki yaşayış ünvanı. Faktiki yaşayış yeri nədir? Siz hal-hazırda hansı, məsələn, Qax rayonda yaşayırsınızsa, sizin ünvanınız haradırsa, onun dəqiqliklə, evin mənzilinin, küçənin adını dəqiqliklə siz bura qeyd etməlisiniz. Əlaqə nömrəsi. Əlaqə nömrəsi də siz öz nömrənizi qeyd etməlisiniz. Yəni ki, nömrə sizin adınıza olmalıdır. Nəyə görə? Başqa nömrə başqasının adına olsa, ona mesaj gələcəkdir. Yəni, şəxsi qəbul olmuş sizin öz nömrəniz olmalıdır. Müraciətin də forması nədir? Siz buradan kömək məqsədi ilə müraciət ərizə formasında yazmalısınız. Yəni, istənilən uzun formada da yaza bilərsiniz ki, məsələn, filan kəsin ailəsi birinci qrup əlildir, ikinci qrup əlildir, xəstəyəm. Burada bütün ailə üzvlərin say tərkibi yazılmalıdır. Sonra evdə, ailədə hansı yaş məhdudiyyəti çoxdursa onu qeyd edilməlidir. Yaş məhdudiyyəti az olan da qeyd edilməlidir. Ailə sayının tərkibi qeyd edilməlidir. Ailədə xəstə varsa o qeyd edilməlidir. Yəni, istədiyiniz formada, arzu olunan formada siz onları burada qeyd etməlisiniz. Bunları qeyd etdikdən sonra müraciəti göndər.